Azərbaycandan son sutkada koronavirus infeksiyasına 2035 yeni yoluxma faktı qeyd olunub. 776 nəfər müalicə olaraq sağ olub. Nazirlər Kabinetində operativ qərargahdan verilən məlumata görə COVID-19-un götürülən analiz nümunələri müsbət çıxmış 32 nəfər vəfat edib. Azərbaycanda indiyədək gümrükdə 273.869 nəfər koronavirus infeksiyasına yoluxub. Onlardan 243.467 nəfər müalicə olaraq sağ olub. 3743 nəfər vəfat edib. Aktiv xəstə sayı 26.659 nəfərdir. Ölkədə son sutka ərzində 12.701 test aparılıb.